Değerli dostlar, hörmətli izləyicilər, avtobus yolunun 100 metrliyində yerləşən, metroya gedən avtobus yolunun 100 metrliyində yerləşən dövlət ipotekasına yararlı hündür zirzəmiyə sahib olan belə bir 4 otaqlı paket qurşalı dövlət ipotekasına yararlı həyət evi çəkib göstərirəm. Sot yarımda inşa olunub 2 maşınlıq həyət sahə var. Qaz, su, işıq fasiləsizdir, mərkəz kanalizasiya var. Evin sağına və arxasından keçid etmək mümkündür. Buradan sizə zirzəmi sahəsini göstərim. Evin 1-ci və 2-ci mərtəbəsi monolit betondur. Baxın, bu hissələrdə ehtiyat otaqlar mövcuddur. Əlavə əşyalarınız bu hissələri rahatlıqla yığıb istifadə edə biləcəksiniz. Bir daha qeyd edirəm, 1-ci və 2-ci mərtəbə monolit betondur. Bütün evlər arasında məsafə gözlənilib. Baxın, o evin də qiyməti 110 mindir. Bunun da hər biri ilə ara məsafəsi gözlənilib. Burada 2 balkonlu evimiz var. Onun da qiyməti 110 mindir. Qiymətlər burada 110 mindən başlayır. Hər bir evin dövlət ipotekasına yararlıdır, sənədləri qaydasındadır. Evlərin 1-ci və 2-ci mərtəbə monolit beton, 2-ci mərtəbənin yekunda beton kəmər atılıb. 1-ci mərtəbəsi boydan boya istipoldur. Baxın, belə bir giriş isə sağda yerləşir evin zal hissəsi. Çox səliqəli formada təmir olunub. Bu mərtəbədə radiatordan istifadə olunmayacaq, kondisioner xətti, televizyon xətti. Açıq rənglərdən istifadə olunması hazırda metroya gedən 569 nömrəli marşrut yolunu 100 metrliyində yerləşir. Qapısının ağzına kimi asfalt yoldur. Kollektor sistemi burada yığılıb. Bu pilləkənin alt hissəsidir. Əlavə əşyalarınızı da bu hissəyə yığa bilərsiniz. Burada ilk mərtəbənin sanuzeli. Burada mətbəx sahəsi qaz xətti mətbəxə daxil edilib. Aspiratorun yerinə kimi qoyulub. Bütün kommunallar mövcuddur. Qazın, suyun, işığın fasiləsi olduğu mərkəz kanalizasiyasının fəaliyyət göstərdiyi bir ərazidir. Qalxırıq 2-ci mərtəbəyə. 2-ci mərtəbədə yerləşir 3 ədəd yataq otağı və sanuzel. İşıqları qoşaq. Burada yerləşir 2-ci mərtəbənin sanuzeli. Görürsünüz, o qədər hər incə detala fikir verilib. Bura belə günəş işığı düşməsi üçün burada belə bir yataq otağı. Artıq 2-ci mərtəbədə hiss edilmə radiator vasitəsilə həyata keçiriləcək. Masa hazırda yerləşir. Metroya gedən 569 nömrəli marşrut yolunun 100 metrliyində 6 nömrəli məktəbə çatmamış asfalt yolunun üzərində. Buradan da evin sahəsinə çıxış var. Görürsünüz, bax, o evdə satışları 110 min manatdan 2 balkonludur. Qiymətlər 110 mindən başlayır. Burada bu evin də qiyməti 110 mindir. Alıcılarla qiymətdə razılaşmaq mümkündür. Ev dövlət ipotekasına da yararlıdır. Evin və torpağın kütçəsi var. Bütün tikinti normativlərinə riayət olunaraq inşa olunmuş əla bir evdir. Daha ətraflı məlumat üçün əlaqə saxlayın. Əlaqə nömrəsi 077 744 36 33. Sağ olun, hələlik.